Saygıdeğer, değerli soydaşlarımız, bildiğiniz tekin Dünya Anadil günü uğurlu olsun. February'nin 21'i, yani Şubat'ın 21'i kışın son ayına dengi gelen İsvend'in ikisidir. Yani bayram ayının içisi, bildiğiniz tekin. E, Güneş ilindeyiz, e, özellikle buradan Güney Azerbaycan Türklerine saygılarımı, sevgilerimi sunarım. və özəlliklə türk dünyası və bütün Azərbaycan başda olmaq üzrə sayğılar, sevgilər sonsuzdur. Dəyərli soydaşlarımız, bildiyinizdən ki, bir əhəmiyyətli günün doğrultusundayıq. Bu əhəmiyyətli gün dünya ana dili günüdür. Dünya ana dili günü nə deməkdir? Yəni birazdan sonra açıqlayacağam. Sevimli atalar, bacıqardaşlar, Samballı icid oğullar, ərdəmli kızlar, gəlinlər, qızlar, gəlinlər, çalışqan qızlar, yetənhəli oğullar, dəyərli tələbərlərimiz, sayğı dəyər ərdəmli yuqdaşlarımız, Türk Azərbaycan əlləri, dəyərli ulusumuz, dünya ana dili gününə özən göstərmək, önəmli saymaq durmadan çalışmaq və çaba göstərməkdir. Və özəlliklə və özəlliklə sanal yaşamında, sanal dünyada, Instagramda, Telegramda, WhatsAppda, Clubhouse, Facebook, YouTube, Twitterdə durmadan çalışmaq, durmadan çalışmaq. Bu əhəmiyyətli günü, yəni ana dil günü üçün bildiyiniz təkin dilimiz boyunduruğu altındadır, isaret altındadır. Faş şovenizmin boyunduruğu altında olan bir Azərbaycan türkçəsi vardır. 100 yıllardır, 100 illerdir ki faş şovenizmi bizə izin vermir ki okullarda, sınıflarda dilimiz oxunsun, yazılsın. Buna qadağa qoymuş, buna qadaq qoyulmuş. Xüsusilə. Buna görə ki biz bu gündə Öğrətmənlər uşaqları okula göndərdiyimizdə, öyrəncilərimizi, balalarımızı orada öyrətmənlərlə farsça danışmasın. Və özəlliklə də ə, İran ə, rejiminin bir amuzəşpərverşi vardı, təhsil məkanları vardı ki, öyrətmənlər onlara məsələn onlar öyrətmələrə nə desələr, öyrətmənlər onları uyğulamaq zorundadılar. Ki özəlliklə nətur ki bizləri ki övretmənlər farsca bilmədiyimiz üçün dövürdülər. Sizlər izn verməyin ki o uşaqları dövsünlər. Buna görə fars bilmədiyi üçün. O günü uşaqlarımız nə edəcək? Okula getdikləri üçün övretmənlərinə e, türkçə kitablar götürsə. Əgər türkçə kitabları olmasa bir yazının üzərinə baxın. Yazının üzərinə nə yapsınlar? Nə etsinlər? Buna görə ki bizim əzəlliklə mahnalarımızdan, əzgelərimizdən, türkülərimizdən, aşıq havalarından, gözəlləmələrdən, qoşmalardan, sonra ağıtlardan, lay lay nay nay, sonra dəyişmələr, bəsləşmələr, boylamalar, say getsin 50 dənə sayaqlar ki, vardır. Sonra bayatlarımız və qoşmalarımızı öyrətmənlərə ə götürsünlər ki, o onlara ərmağan etsinlər. Övretmənlərə onlar desirlər ki, bizim dilimiz öləndəyil. Dilimiz türkçədir, diri qalacaq. Bu sözü özəlliklə söyləsinlər. Türk ala türk yaşamaq son sözümüzdür. Bu gözəl dadlı şirin dil anamızdan yetişibdir. Sütümüzdür, çörpəlikdən sığırıp inge deyib indiki düzdük. Yaşasın Azərbaycan elə. Yaşasın Türkiyə. Ana dil nə deməkdir? Dil anamızın duyğuları, varlığımızın birliyi və dərligidir. Dil analarımızın tırpınan ürəyi, yurdumuzun yenilmaz bilayidir. Dil atalarımızın anlayışı, ölkəmizin dayanışı, Azərbaycanın yaraşığı bayrağımızın varoluşudur. Dil keçmişimizin anıları, ulu atalarımızın övüdləri ölkəmizin təməl yapısıdır. Dil dedələrimizin övükləri, nənələrin qoşqusu Anaların duyğusu, ataların coşqusu, toplumun söz davarcılığıdır. Dil ölkəmizin zənginliyi, Azərbaycanımızın öz gözbəbəyidir. Yurdumuzun bəzəyi, bayrağımızın gözəlliyidir. Dil varlığımızı oluşturan bir nəsndir. Türk Azərbaycanın özgürlük səsidir. Dil toprağımızın canıdır. Ulumuz ulusumuzun damarlarında dolaşan qızılqandır. Dil ölkəmizin qurtuluşu, bütün Türk Azərbaycanın varoluşu. Dil ölkəmizin qurtuluşu, Türk Azərbaycanın varoluşu, ulusumuzun ışık yolu, toplumun bükülməz qoludur. Dil anamızın sevinç kaynağıdır gönülləri süsləyən və yaşama yön verən şanlı Azərbaycanın birlik qaynağıdır. dəyərli soydaşlarımız bu ana dil günü üçün ə, sizə bir söy, bir şeir hazırlamışam. ana dili üçündür. bunu unutmayın. ana dili üçün keçənlər də də bir video vermişdim dışarıya ana dili nə deməkdir? Buna görə də indi ana dili nə deməkdir? Ana dilimizin adı nədir? Azərbaycan türkçəsidir. Türkcəmiz sağlamlığımızdır, dilimiz varlığımızdır. Türkcəmiz sağlamlığımızdır. Bu gözəl kimliyimizdir. Sona dək var gücümüzdür. Ərgən ol, qorxma, yorulma. Gücümüz var, sıxılma. Bil ki, sarsılma, darılma. Dilimiz kimliyimizdir. Türkcəmiz var gücümüzdür. Türk olub Türk yaşamaq son sözümüzdür. Övretmən sizə belə nə idi? Çox ə, qorxu gətirsə, sizi salacağam, siz gərə oxumasınız. Bu sloqanı ortaya qoyun. Türk olub Türk yaşamaq son sözümüzdür. Bu gözəl dadlı şirin dil anamızdan yetişərkən sütümüzdür. Körpə əmlik çağımızda bu dil ilə çığırıb inqə dedi. İndi ingilti səsimdir. İndi bizim nalamızdır, feryadımızdır, bağırtımızdır. Cığırıb inqə dedik, indi ingilti səsindir. Bu diliklə böyüdük, analar oxşayıdır, nənələr laylayıdır. Gecələr körpə çağında çalınan oxşamalar, nazlamalar, düzlamalar, atalar qoşmasıdır. Dədəqorqud qopuzumda çalınan qoşmacalar qoşqusudur. Analar nayayının duyğusudur, nənələr laylayının coşqusudur. Atalar ölküsüdür. Oğuz eller dilidir. Dede Qırğud qopuzunda qoşulan əsşi ozanlar dilidir. Dilimiz varlığımızdır. Türkcəmiz kimliyimizdir. Türk olub türk yaşamaq son sözümüzdür. Dəyərli soydaşlarımız, burdan sizə sonsuz sayğılarım, sevgilərimm vardır. Düzgün ilqarlara, doğru yollara, gözəl baxışlara, düz yaraşıqlara, şux duruşuqlara alqışlar olsun türkcəmiz var olsun sağ istəmli sağ duyulu istəkli türk azərbaycana əsənlik qızsın sevimli ərlər sevimli ellər şirin dillərə yenilməz inanca ərdəmli türkələrə sayğılar olsun sağlamlık verərək saygı sunarak sevimli ellərə qızıl güllərə salamlar sayğılar əsənlik bulsun Yorğun ayaqlara, gül baxışlara, çalışan əllərə, düzgü düz duruşuqlara, el üçün çalışan əllər var olsun. Ellər sağ olsun. Bükülməz boylara, yorulmaz qollara, eğitim keçən hər kəsə, bäylər, bayanlara, xanımlar, ağalar, ağbirçək analara, sevimli atalara büyüklü, uşağı, bacı kardeşlere istekli görüşüm sevip seçenlere yaşamak elimiz için erdemli olsun. Sevgiler olsun. Ana Dil Günü uğurlu olsun. Saygıdeğer sevimli yurttaşlarımız. Ee, saygı saygıdeğer sevimli yurttaşlarımız. Bugün fevralın 22'si e, 21'ine və şubatın 21-i və isvəndin 2-sinə dəy gələn ana dil günüdür. Ana dil belə bu dünənün ünga üzərində dünya çapında əylə bir baskı vardır ki, haşfovinizmlər dünya çapında su yoldaşlarımız yaşamaqdadır. Hər kəsə dediyimizdə biz İran adlanan ölkədə 35 milyon türkür. Bizim düşman gəlibdir zorluğdan öz dilinə bizə öyrədir bizim dilimiz yasaqdır deyirlər belə bir şey ola bilmək buna görə ki siz bağırmalısınız siz çığırmalısınız siz bizlərim səsimizə səs qatın dünya ana dil günü üçün əl-ələ verəcəyik bu ölkədə qolqula bağlıyaq uldlar yurdumda bu dili torpağa əldən verməyə buna görə ki siz bizim səsimizə səs verirsəniz biz Türk Azərbaycan olacağı. Unutmayın ki düşman yenil yenilgiye uğramış. Düşman daha artıq bəhanəsi yoxdur. Buna görə ki ana dil üçün biz əlimizdən gələni əsirgəməyəcəyi və durmadan səbər göstərəcəyi. Yenə də Dünya Ana Dili günü uğurlu və kutlu olsun. Sayğılarımı, sevgilərimi sunarım. Əsənqalın Elyaz Yekənlə. Sağ olun.